94 yaşlı Jack Fresco'ya sual verdiler. Sağlamlığı necə qorumaq lazımdır? Həmin vaxtdır o dünya üzrə 4 aylık tura getmişdir. Mən hesab edirəm ki, ən vacibi sizin ətraf mühitə olan münasibətinizdir. Əgər siz depressiyadasınızsa, bununla siz öz bədəninizə ziyan verirsiniz. Hətta siz dünyanın ən yaxşı yeməyini yesəniz belə, hansı ki xüsusilə sizin üçün hazırlanıb. Amma siz bayırda görsəniz bir piyadanı yük maşını vurub, sizin o an ürəyiniz bulanar. Bəs indi harda qaldı sizin ən yaxşı yeməyiniz? Siz dünyanı negatif qəbul edəndə özünüzü zəhərləyirsiniz. Başa düşürsünüz, mən nədən danışıram. Problemlərin həllini axtarmaqla mən çox məşğulam. Mənim sadəcə vaxtım olmuyor özümü pis hiss etmək üçün. Ona görə ki, dünya belədir və ya belə deyil. Baxın, əgər mən dünyanı Gerbert Wells kimi qəbul etsəydim, o inanırdı ki, dünya onun indi yaşadığından daha çox inkişaf etmiş olmalıdır. Və o bacardığından daha az yaşadı. Sizcə cənab Wells'ın qavrayışı ilə düzgün olmayan nə idi? Onun bu dünya münasibəti ilə intizarı var idi. Mənimsə yoxdur. Ona görə də sizdən naslıdır, onu da edin. Ətraf dünyanı daha yaxşı etmək üçün. Amma nə olur olsun, var real həyat. Nə ki indi baş verir, bax bu real həyatdır. Amma nəyə ki gözləyirəm mən dünyadan? Bax bu real deyil. Əlindən gələni etkinən bu dünyanı yaxşı etmək üçün. Və əgər heç nə alınmasa, neyniyək? Sən əlindən gələni etdin. Başa düşürsünüz, mən nədən danışıram. Amma ki əgər sizin kiməsə qarşı intizarınız varsa, bu sizin şəxsi probleminizdir. Yüksək gözləntilərə və rəylərə görə. Amma heç də insanın yoxlansından siz nə isə gözləyirdiniz. Bir vaxt mənə bir qız yaxınlaşıb və dedi, mən öz oğlanımı kolleca düzəltdim, o doktor stipendini əldə etmək üçün. Mən onun bütün dərs ödənişlərini ödəyirdim. Və sonra o mənim ən yaxın padruqamla qaçdı və onlar evləndilər. Hansına mən cavab verdim, sənin bəxtin gətirib bu əclav oğluyu. Bir bax, sən pis oğlanı həyatından rədd elədin. Sənin insanı tanımaq qabiliyyətin işləmədi. Bax, bunda da problem. Oğlanlıq heç nə yoxdur. O əvvəldən əclavın oğlu idi, sən isə bunu görə bilmirdin. Ona görə də biz insanları lazımından artıq qiymətləndirməməliyik. Mən istəyirəm siz bunu etməyi öyrənəsiniz. Axı bu sizə insan haqqında daha düzgün qərarı verməyə öyrədəcək. Başa düşürsünüz mən nəyi demək istəyirəm? Ətraf mühit sizin formanıza ziyan vurmur. Sizin lazım olandan artıq intizarınız ziyan vurur.